mərasimi bu. Onların dəfn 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 mərasimi bu. Yanılmır onun pivəsi bolsun. Van çəkən hər kəsin ivası olsun. Rap icon adlı qız gətirəcəm. O da Azərbaycan rapinin divası olsun. Olmayan səsimə pul tökəcəm. Sonra qalib edəcək mənim Yusufun birisi. Rap atacağım olacağım bu xəni. Çünki əməkdar artist olur ölüsü dirisi. Aysar sən mədə el arisi. Yığışdır əfirdən elə bir terrorizmdir. Üstümüzdə qara buludlar var, bu bəla bizimdir. Pərvini kimi dikin əsibəsi varkən qarışacaq onların yuxuları birdən. Paparazzi tutdu maski satarkən Tarıq Əliyev təmizdə bunlar əfirdən. Körlüyüb bunlar əsəbimi. Sən özün bu işdən əsən dedin. Divin açsan da hürəyim bulanır. Görməkdən kamram təsənlini. Çox biznesimizin əcdahası var. Hələ Ceyranı Maralı və Cavanşiri. Zopakda məndə konsert verəcəm. Ezaz Seyyid Cahan kimi. Onlar bilirəm əl dəyməz mənə. Natın onlara görə xır da balıqdır. Böylər də var ki görməzdən gələ səydənə məmələri çəldə qalıbdır. Müğənnirlərimizə nümunə gətirəcəm. Bir Əliyev əlini və bir də manatı. Qalqımın gözündə varlı görünməcə çıxacağım. Atacağım və bir də manatı. Adımı eşidəcəksiniz məhkəmələrdə. Hakimdən bir günlük vaxt alacağım. Məclisin birində rumka qaldırıb söyüş söyəcəm, elə patlatacağım. Altına qalxmasam da götürəcəm kirayə ev və prakata maşın. Düşəcək xeyli təpələrə daşım ağrıyacaq mənim elə gölə qədə başım. Elə bilirsiniz ki bəyənmirik. Playlistim Eyyubdun atavandı deyin. Üzeyri dinlədim parçalandı beynsiz bizə efirdə narkomandı deyin. Eləyirik haqqı rap. Zorluyor rapları məntiqini. Undergroundumun ən dibində biz yaşadır rapin ən bikini. Bu onların dəfn mərasimi bu. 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 Onların dəfn mərasimi. Bu döyüşə başlayan da ilk dedi ki, ala biz neyniyəcəyik? Axı bu qədər adamdan problem olacaq, tənqidlərlə çeynələcəyik. Ba bunların hamısı daydaylıdır, prinsipləri də ki tam ayrıdır. Siləcəklər bizi, məhv edəcəklər, kip bizi dinləyən tam ayrılır. Heç əsr sənətdən bəhs etmədiz, misal ay gün məylərə səs vermədiz. Nə qədər sinənizə döysəzə siz məni xumar xanım qədə məst etmədiz. Burada düzgün kimdirsə o da dinməz, elə bax gör qalıbdır sonra kimlər. Bu ölkədə Alim Qasımov varkən başqa bir əfsanə ola bilməz. Bilin bunu, bay yüz listən hələ biri budur. Şəhidimin haqqını çeynəyən qız sənin qanın qarışıqdır, dişin quduruz. Gör nə gündədir bu sosial medyam, reyting gətirir çirkin xəbər. Əslində bunlar onların əlindədir, bunların hamısını qəsdən edər. Axı sərf eləmir, heç sərf eləmir, gö onlara qarşı bir səhv elədi. At çəkib onları məhv elədi, çünki qladiatorlar əhv eləmir. Biraz boşluq buraxdıq bazarı qapdız, gör nə qədər sizi rəhm elədi. Amma qara qan demiş Əl-Fatihə, necə hamınızı bir dəfn elədi. Bu, onların dəfn mərasimi bu. Onların dəfn mərasimi bu. Onların dəfn